Müdafiə Nazirliyinin tərkibində fəaliyyət göstərən komissiya tərəfindən vətən müharibəsində iştirakı ilə bağlı məlumatların araşdırılması yekunlaşan və arayış məlumatları hazır olan növbəti 5000 nəfərdən artıq vətəndaşın sənədləri müharibə veteranı adının verilməsi məqsədi ilə qərar qəbul edilməsi üçün müvafiq komissiyaya göndərilib. Bu barədə Müdafiə Nazirliyi Facebook səhifəsində məlumat yayıb. Xəbərə görə sənədləri göndərilən vətəndaşlar barədə qərar qəbul edildikdən sonra onların da adları müharibə veteranı adının verilməsi üçün Zəfər Alt sisteminə daxil ediləcək. Bundan sonra onlara da prezidentin aylıq təqaüdünün 80 AZN təyin edilməsi və 2022-ci ilin yanvar ayının birindən hesablanaraq ödənilməsi təmin olunacaq. Qeyd olunub ki, bugünədək vətən müharibəsində iştirak etmiş 76 min nəfərə müharibə veteranı adı verilib. Müraciəti daxil olmuş digər vətəndaşların vətən müharibəsi iştirakı ilə bağlı arayış məlumatları isə tam hazırlanıb yekunlaşdıqdan sonra baxılması və qərar qəbul edilməsi üçün müvafiq komissiyaya göndəriləcək.